8 Mart. Bu dəfə şablondan biraz kənara çıxacam. Onsuz da bugün hər yerdə ya ürəkdən, ya da elə boğazdan yuxarı təriflər oxunub. Mən isə tərifdən yox, qadınlar nə istəyir sualına qismən də olsa cavab tapmağa çalışacam. Qadınlar nə istəyir, necə olmaq, necə yaşamaq istəyirlər? Ümumiyyətlə onlara nə lazımdır? Elə biz kişilərin də ən böyük problemi çox zaman bu suallara cavab tapmaq olur. Odur ki, çörək ağacımızı da əlimizə alıb düşdük paytaxt küçələrinin canına. Bugün digər günlərdən fərqli idi. Hər kəs gülür, sevinir, biri aldığı hədiyəni çatdırmağa tələsir, digəri isə nə alacağı haqda hələ də baş sındırırdı. Bir sözlə kişilər qayğı içində idi, qadınlarsa... Sən demə, kişilərin ürəyi elə dünəndən doluymuş. Deyirlər ki, o boyda Freud qadınların nə istədiyi sualına cavab tapa bilməyib. Biz ardan bilək. Qadınlara nə qədər çox onların istədiklərini yerinə yetirsən, onlar üçün yenə də azdır. Onlar çox şey istəyirlər. İstədiklərindən də çox. Bu suala cavab tapa bilmişsiniz ki, qadınlar nə istəyir? Yox, hala tapamamışam. Niyə? Niyə? Çətindir. Qocalmaq lazımdır onlara da. Mən hər gün belə fikirləşirəm. Qadınlar nə istəyirlər? Amma belə deyim də, cavabı tapmaq çox çətindir. Əslində bu fikirdə olanlar tək kişilər deyil. Qadınların bəzi həmcinsləri də var ki, elə kişilərdən həmfikirdilər. Analarımız isə deyir ki, indiki qızlar kişiləri lap canından usandırıb. Qadınlar özləri özlərini başa düşmürlər, yazıq kişilər neynəsin? İndiki nəslin xanımları çox şey tələb eləyirlər kişilərdən. Təbii ki, bütün xanımlar bu fikirlə razılaşmırlar. Onlar deyir ki, biz çox şey istəmirik, bir şey istəyirik, bir şey. O da sadəcə diqqət və qayğıdır. Bir xanım olaraq çox şey mi istəyirsiniz? Xeyr, məncə normalını istəyirik, yəni olması bu deyilə. Sizi başa düşmək yəni bu qədər çətindir. Kişilərin ən böyük problemi xanımları başa düşməkdir, onların nə istədiyini anlamaq. Məncə xeyr, yəni biz özümüzü əslində çox yaxşı ifadə edirik, sadəcə siz anlamırsınız. Bəzən anlamazlıqdan gəlirsiniz belə. Bunlar paytaxt sakinlərinin fikirləri idi. Bu elə mövzudur ki, saatlarla, günlərlə müzakirə etsən, çətin ki, həlli tapıla. Kliniki psixoloq Əli Nağıyevin isə məsələyə maraqlı yanaşması var. Bir sözlə deyir ki, qadınlar ümumiyyətlə nə istədiklərini özləri bilmək istəyirlər. Qadınlar nə istəyir? Qadınlar birinci növbədə özlərinin nə istədiyini bilmək istəyir. Qadınlar bilmək istəyir ki, özləri nə istəyir. Kişilərin problemi odur ki, qadınların axtarışda olduğunu anlamır. Kişilərin problemi odur ki, qadınlarla fərqdə bizim daha rasional olmaq imkanımızı anlamırıq. Əgər qadın sevgini kişidən ala bilmirsə, heyf çıxır. O heyfi necə çıxır? Əgər mənə sevgi vermirsənsə, zəhmət çək 3500-lük iPhone-u al. Əgər mənə o nəvazişi verə bilmirsənsə, zəhmət çək mənə avtomobil al. Sujetin sonunu isə mütəfəkkirlərin fikirləri ilə bitirmək istəyirəm. Məsələn, Tolstoy deyir ki, qadın elə bir mövzudur ki, onu nə qədər öyrənsən də, araşdırsan da hər zaman yenidir. Oscar Wilde isə qadınları anlamaq yox, sevmək lazımdır düşünür. Uzun sözün qısası, anlayaq, sevək, hədiyə alaq. Hədiyə alaq ki, sonda da problem olmasın.